Salam, mənim adım Cəmal Nağıyevdir. İxtisasca insan resursları sahəsində fəaliyyət göstərirəm. Hazırda Dövlət Məşğulluq Agentliyinin işə qəbul və planlama şöbəsinin rəhbəri olaraq çalışıram. Həm bakalavr təhsilimi, həm magistr təhsilimi Azərbaycan universitetlərində təhsil almışam. Həmçinin ikinci yüksəliş müsabiqəsinin qalibiyəm. 25 yaşım var. Dövlət Məşğulluq Agentliyinin əməkdaşları olaraq biz ölkədə əmək münasibətlərinin inkişafı və məşğulluğun tam təmin edilməsi məqsədi ilə dövlətin iqtisadi və sosial siyasətini layiqincə icra etmək üçün çalışırıq. İnsan resursları olaraq biz bu məqsədlərimizə çatmaq üçün bizimlə birgə addımlayacaq namizədləri komandamızın sıralarına cəlb etmək üçün səylə çalışırıq. Salam dostlar, hər birinizi salamlayıram. Mənim adım Cəmaldır. Fəaliyyət sahəsi olaraq insan resursları sahəsində çalışıram. Hazırda Dövlət Məşğulluq Agentliyinin işə qəbul və planlama şöbəsinin rəhbəri olaraq fəaliyyətimi davam etdirirəm. Həmçinin də ikinci yüksəliş müsabiqəsinin qaliblərindən biriyəm. Bugün sizinlə çox maraqlı bir mövzu ətrafında, düşünürəm ki, hiperaktiv bir müzakirəmiz olacaq. Mövzumuzun adını birazdan siz səhnədə görəcəksiniz, amma bundan öncə mən istəyirəm ki, biraz aktivliyimizi artırmaq üçün özümüzü alqışlayaq, amma standartdan kənar formada özümüzü alqışlayacaq. Birinci sağ tərəf alqışlamağa başlayacaq, sonra 2-3 saniyə sonra sol tərəfdə onlar birlikdə qoşulacaq və birlikdə bir-birimizi alqışlayacaq. Sağ tərəfdən başlayaq. Sol tərəf qoşulsun və hər birlikdə alqışlayırıq bir-birimizi. Düşünürəm ki, çox maraqlı bir xoş ünsiyyətimiz olacaq sizinlə qarşıdakı dəqiqələrdə və ekranda hal-hazırda bir mövzu görürsünüz. 5 il sonra özünüzü harada görürsünüz? Əslində, bu sualı çoxunuz eşitmişsiniz. Ola bilər, hər hansısa bir yerdə müsahibədə olduğunuz zaman bu sualı sizə ünvanlayıblar və ya ətrafınızdan, dostlarınızdan kimlərəsə ünvanlanıb və ya internetdə, sosial mediada axtarış edərkən müsahibədə mənə hansı suallar verilə bilər, o axtarış zamanı siz bu sualla qarşılaşa bilərsiniz. İnsanların bu sualla bağlı reaksiyaları fərqlidir. Bəzilərimiz bu sualı effektiv sayırıq, bəziləri bu sualı effektiv saymır. Düşünürlər ki, onların bilik, bacarıqlarının potensialını kəşf etmək üçün tamam fərqli suallar verilə bilər. Biz bugün bu suala biraz daha neytral baxacaq. Bizim bugünkü məqsədimiz bu sualı müzakirə etməkdir. Sadəcə bu sualdan başlanğıc alıb müzakirəmizi davam etdirməkdir. Sizlərin hər birinə bir kağızlar paylanılıb. İndi siz bu kağızlara 5 il sonra ilə bağlı bir gözləntinizi yazırsınız. Bu gözlənti uzun olmasın. Yəni 5-6 sözlü bir gözləntiyə də ehtiyac yoxdur. Qısa və konkret. Bir dəqiqə vaxt içərisində bu gözləntinizi bura yazırsınız. Yazıqdan sonra bunu belə şəkildə qatdalayıb özünüzdə saxlayın. Və bununla paralel biz başqa bir şey də eləyəcəyik. 5 il öncəyə qayıtsaz, nəyi dəyişərdiniz? Lakin bunu yazmırsınız. Bunu sadəcə beyninizdə saxlayırsınız, yaddaşınızda saxlayırsınız. Biz bugünkü müzakirəmizin sonunda 5 il öncə ilə bağlı müzakirə aparacaq. 5 il sonranı isə artıq siz özünüz planlayacaqsınız, özünüz 5 il sonranı dəyərləndirəcəksiniz. Əgər orada nəsə dəyişikliyə ehtiyac olsa, artıq onu fərqli şəkildə özünüz edəcəksiniz. Və bu yazınlarınız çox uzun olmağına ehtiyac yoxdur, qısa və konkret olsun. 5 il sonra gerçəkləşdirməsini istədiyiniz və ya 5 il sonra artıq əldə etmiş olduğunuz bir nailiyyət də yaza bilərsiniz, bir gözləntidə yaza bilərsiniz. Bunda tam sərbəstsiniz. Əgər hər kəs yazdısa, biz davam edək. Böyük bir qismimiz yazdığı üçün artıq müzakirəmizi davam etdirə bilərik. Bizim gələcəklə bağlı, mütləq əmin olduğumuz məsələlər olmaya bilər. Biz 5 il sonra nələrin baş verəcəyini 100% dəqiqliklə proqnoz edə bilmərik. Lakin uğur qazanmaq üçün mütləq şəkildə biz planlı, proqnozlu şəkildə yaşamalıyıq. Biz nəticələri heç zaman qısa zaman çərçivəsində əldə etmirik.
bizim hal-hazırda əldə etdiyimiz hər hansısa bir uğur, hər hansısa bir nəticə illər öncə başlayan bir fəaliyyətin nəticəsi olur. Biz illər öncə hər hansı bir fəaliyyətə başlayırıq və 5 il sonra, 3 il sonra fərqi yoxdur. Bu reqlamentlər şərtidir, dəyişə bilər. Siz o reqlamentin sonunda həmin nəticəni əldə edirsiniz. Qısa olaraq sizə bir şey deyəcəm. Mən 2019-cu ildə bakalavr təhsilimi bitirmişəm və iş dünyasına 2019-cu ildə başlamışam. Və o dönəmdən bu dönəmə 5 il keçib. Uğur fərdlərdən, şəxslərdən asılı olaraq dəyişir. Nismi anlayışdır, kimisi uğuru fərqli mənalarla ifadə edə bilər, kimisinə görə də fərqli mənalar kəsb edə bilər. Mən düşünürəm ki, kariyeramda hal-hazırda əldə elədiyim uğur 105 ilin tamamında olur. Bu şərti ola bilər, amma mən özüm üçün planlamamı adətən 5 illik edirəm. Və hal-hazırda 25 yaşındayım, 30 yaşına çatdıqda hansı hədəflər var, mən onları çatmaq istəyirəm və onların icra prosesi indən başlayır. İndən siz başlayırsınız ki, adətən bunu belə edək, birinci il adətən siz öyrənirsiniz 5 illik planda, mənim yanaşmam budur. İkinci ildə artıq səhvlər eləməyə başlayırsınız. Üçüncü ildə o səhvlərinizi aşkara çıxarırsınız ki, harada nə səhvlər edirsiniz, təhlil elədiniz, boşluqlarınızı tapdınız. Dördüncü ildə onu düzəldirsiniz, təkmilləşdirirsiniz, inkişaf elətdirirsiniz, 5-ci ildə artıq nəticə ilə olur. Bu mənim yanaşmamdır və bu zamanı siz uzada və ya qısalda bilərsiniz. Həyat dönüş nöqtələrindən ibarətdir və bizim uğurlu və ya uğursuz olmağımız həyatımızda baş verən hər hansısa bir nöqtə olur. O nöqtədən başlayır. Mən burada qısa bir giriş verib, onun ardınca sizlərə bəzi suallarım olacaq və siz o dönəmdə həyatımızın dönüş nöqtələri haqqında biraz düşünün. Əslində, biz istər 60 il yaşasaq və ya 80 il və ya 20-30 il, bizə keçmişlə bağlı sual versələr ki, indiyə kimi yaşadığın dönəmi bizə təsvir et, biz adətən deyirik ki, bir an kimi gəldi, getdi. Biz çox danışa bilmirik. Yəni, biz o 25 illik, 30 illik bir dönəmi xatırlayanda bir an olaraq gözümüzün önündən gəlib gedir. Bir an nə qədərdir? Adətən biz deyirik ki, biz gözümüzü yumduq, açdıq, bir an getdi. Bəs o zaman bir sual ortaya çıxır. Biz gözümüzü nə qədər müddətdə yumub açırıq? Ortalama hesablamalara görə 0,3 saniyə ilə 0,4 saniyə arasında biz gözümüzü yumub açırıq. Bir göz qırpımı. Ortalama bir ömür götürsək, 60 illik bir zaman dilimi olaraq dəyərləndirsək, insan 60 illik bir ömürdə 1 milyardla 1,5 milyard arası gözünü yumub açır. Yəni gözünü qırpır. Və bu sayının arasında mən düşünürəm ki, 10 ilə 15 arası anı var ki, o bizim həyatımızda dönüş nöqtəsi yaradır. Və düşünürəm ki, hər birinizin həyatında bir anıları olur ki, o təkamül nöqtəsi olur. O, sizə təkan verir, siz hər hansısa bir nailiyyət üçün, vərdiş dəyişikliyi üçün başlayırsınız çalışmağa. Mən özüm bir neçə anım olub həyatda ki, onlardan bir neçəsini sizinlə bölüşəcəm. İlk dəfə ibtidai sinifdə olanda mən iki rəqəmli ədədləri alt-alta toplamağı bacarmışdım. Özüm yazmışdım, alt-alta bunu necə toplaya bilərəm. Bu anda öyrənmişdim ki, iki ədədi rəqəmləri alt-alta necə toplamaq olar. Bunun ardınca mən oxumağa başladım. Yəni, oxumağa maraq yarandı və o anı, o situasiyanı unutmuram, çünki bugünkü əldə elədiyim təhsil uğurumda çox önəmli rol oynayıb. Çünki dəyişikliyin nöqtəsidir. Və sizlərin hər birinizin həyatında da o dəyişikliyin nöqtələri var. Sadəcə onları tapdığımızda onların üzərində biraz çox çalışmalıyıq ki, biz 5 il sonra, 10 il sonra bu zaman şərtidir, hər hansı dəyişikliklərə, nailiyyətlərə əldə edə bilərsiniz. Eynilə müsahibələrdə bizdən soruşulan 5 il sonra özünüzü harada görürsünüz? Əslində, nəyin üzərində çalışmağa başlamışsınız? Hansı istiqamətə gedirsiniz? Getdiyiniz yol sizə bəllidir. Bunu öyrənmək üçün biz soruşuruq. Və 5 il sonra əlbəttə ki, siz konkret olaraq bilə bilməzsiniz. Hansı vəzifədə olacaqsınız, hansı fəaliyyət sahəsində çalışacaqsınız. Bu, dəqiqliklə deyilə bilməz, amma biz təkan nöqtəmizi bilə bilərik. Və təkan nöqtəmizdən irəli gələrək çizdiyimiz plan, getdiyimiz yola bələd olmalıyıq. Yoldaşlar, özünün həyatında hər hansısa bir anı ki, o anı onun dəyişikliyinə səbəb olub. Bizimlə bölüşmək istəyən varmı? Bəyə zəhmət olmasa bir mikrofon ötürək. Mən Fərid Bağırov, İrəli İctimai Birliyindən gəlmişəm. Kodlaşdırma zamanı, universitet kodlaşdırma zamanı, birinci kursda oxuyuram hal-hazırda. Elə bil ki, müəllimin yanına getmişdim, 3 dənə Bakı arasında olan universitet yazmışdım. 4-cü universiteti Lənkəran və İdman Akademiyası, Lənkəran Dövlət Universiteti və İdman Akademiyası olaraq qərarsızlıq oldu. Valideynim mənə Lənkəran Dövlət Universitetini yazmağımı desə də, mən uşaqlıq xəyalım və necə deyim, öz bacarıqlarıma əsasən, yəni İdman Akademiyasını yazmağımı istədim.
mənim öz qərarım olaraq İdman Akademiyasına yazdım və cavablar çıxanda həmin İdman Akademiyasına düşdüm. Əgər Lənkəran yazsaydım, Lənkərana düşəcəydim. Yəni, o mənim həyatımda bir dönüş rəkəsi oldu, yəni həmin an mənim orada İdman Akademiyası yazmağım. Və hal-hazırda əldə etdiyim uğurları, yəni o ana, necə deyim, borcluyam. Nə gözəl. Bəyə bir alqışlayaq. Mən Mövsümova Cəmilə, Milli Aviasiya Akademiyasında İqtisadiyyatda oxuyuram. Deməli, kodlaşdırma zamanı bizə deyilmişdi ki, mən Gömrük Akademiyasına düşəcəm və həmçinin belə bir kvotada qoyulmuşdu ki, ilk 4 yerə nə yazsa, ona düşəcəksən. İlk 4 yerin axırıncı hissəsində aviasiyanın iqtisadiyyatını yazmışdım və səhvlik nəticəsində də Gömrüyün beynəlxalq ticarət və logistika yerinə iqtisadiyyat yazılmışdı. Ora düşə bilmədim, amma aviasiyaya düşdüm və bunun nəticəsində də bizim akademiyamızda, məsələn, debat klubu var, mən oranın üzvüyəm, TGT-nin üzvüyəm və həmçinin də bir çox yarışlarda da iştirak edirəm. Mən fikirləşirəm ki, mənim həyatda dönüş nöqtəm budur. Nə gözəl. Mən də özümü təqdim edim, adım Aynurdu, İrəli İçtimai Birliyindən gəlmişəm. Özüm Bakı Slaviya Universiteti 1-ci kursda təhsil alıram. Əslində, mənim də dönüş nöqtəm kodlaşdırmadan başlayacaq, çünki mən qəbul olacağım il istədiyim ixtisası qəbul olmamışdım və belə düşündüm ki, mən o ixtisası oxusam, yəni özümü orada görmürdüm. Və mən kodlaşdırmaq əvəzinə yenidən hazırlaşmağı seçdim və hal-hazırda qəbul oldum. Lakin burada da yanlış etmişdim. Belə ki, mən humanitar elmləri dərk etdiyim halda ikinci qrupa hazırlaşmışdım və təbii ki, bu mənim üçün vaxt itkisi oldu. Mən birinci şans imtihanından istədiyim qədər nəticə əldə edə bilməmişdim və indi düşünürəm ki, nə yaxşı ki, ikinci şans imtihanında mən humanitar yönümlə üçüncü qrupa getdim. Yəni, bu il, məsələn, mən iqtisadiyyata qəbul olsaydım, tamamən bilsək ki, riyaziyyat yönümlüdür, oxuya bilməyəcəkdim. Ancaq hal-hazırda humanitar elmlərdə təhsil alıram və əslində məmnunam, tərcümə fakültəsindəyəm və belə deyim, universitetlərdə əldə etdiyim nailiyyətlər yəni, borcluyam. Yaxşı ki, elə həmən ili qəbul olmamışam. Nə gözəl. Çox maraqlı nüanslara toxundunuz. Mən bir neçə istiqamətdə sadəcə təcrübəmdən və gördüklərimdən dolayı bir neçə nüansı toxumaq istəyirəm. Ümumiyyətcə, həyatda elədiyiniz hər hansısa bir ixtisas seçimi ilə bağlı yanlış da ola bilər, peşə seçimi ilə bağlı yanlış da ola bilər. Bunlara çox ilişib qalmağınız məsləhət deyil. Belə bir ifadə var, mən ondan özüm üçün adətən çox istifadə edirəm. Zamanı möhürləmə ifadəsi var. Olduğunuz zamanın qədrini bilin. O zamanla yaşamağı bacarın. Ola bilər, siz deyə bilərsiniz ki, mən əgər vaxtında doğru seçim edib, doğru kodlaşdırma etsəydim, indi sevdiyim peşədə oxumuş, sevdiyim peşədə çalışmış ola bilərdim. Amma bu o demək deyil, siz indi onu dəyişə bilmərsiniz. Yadınızdadırsə, biz söhbətimizin əvvəlində 5 il öncəyə qayıtsaydınız, nəyi dəyişərdiniz sualı vermişdi. Əslində, 5 il öncəyə qayıdıb nəyisi dəyişməyə ehtiyac yoxdur. Elə indi onu dəyişsəniz, 5 il öncəni onsuz da qaytara bilməyəcəksiniz və üzərindən bir 5 il sonra da keçsə, yenidən geri qayıdıb onu dəyişə bilməyəcəksiniz. Ona görə istəmədiyiniz bir nüanslar varsa, dəyişməsini istədiyiniz bir nüanslar varsa, ona indidən başlayın, dəyişin. Mən belə bir sual vermək istəyirəm. Bu yaxınlarda hər hansısa bir yerə müsahibəyə gedib kəsləriniz olubmu? Əlləri biraz daha çox yuxarı qaldıraq. Aha, bayağı bir. Və mənə bir nəfər kim anını anlatmaq istəyir, nəyə görə müsahibədən kəsildi? 2 nəfər burada var, 2 yoldaşı dinləyək. Mən Nuray Süleymanova, Pedagoji Universitetində oxuyuram. Dəfələrlə mən müsahibələrdə iştirak etmişəm, amma axırıncı dəfə Sabunçu Gənclər Evində qeydiyyatdan keçdim, müsahibədə iştirak etdim və təsadüf nəticəsində bu müsahibədə qalib oldum, keçdim. Bunu onda görürəm ki, insanda ən əsası özgüvən olmalıdır. Əvvəlki müsahibələrdə heç özgüvənli deyildim, amma sonradan özgüvənim yerinə gəldi və müsahibədə qalib oldum. Nə gözəl, əla. Buranın zəhmət olması oxuyun, dəyişən dünyada insan kapitalı. Biz daha öncələr insan resursları anlayışını daha çox istifadə edirdik və daha çox insan resursları deyirdik və cari dönəmdə artıq biz insan kapitalı anlayışından daha çox istifadə etməyə başlamışıq. İnsan kapitalı fərdin bilik, bacarıq, təcrübəsinin iqtisadi dəyərini ifadə edir. Biz insan resurslarımızı sərmayəyə qoyandan sonra, biz özümüzü inkişaf etdikdən sonra artıq biz insan kapitalına dönüşürük. Sahəsini yaxşı bilən mütəxəssislərə dönüşürük və biz çalışdığımız qurumun, yaşadığımız dövlətin insan kapitalına çeviririk. Və burada bir neçə əsas toxunmalı olduğumuz nüanslar var, bilik və təcrübələrimiz. Müasir dönəmdə
Əvvəllər daha çox nədən şikayətlənirdilər yeni məzunlar? Təcrübəm yoxdur deyə iş tapa bilmirəm, təcrübəm yoxdur deyə məni hər hansısa bir yer təcrübə proqramına götürmürlər və bunun üçün müxtəlif sahələrdən başlayırıq təcrübə proqramlarına qoşulmağa. Biz olmaq istəyirik insan resursları üzrə mütəxəssis, biz gedirdik maliyyə üzrə təcrübə əldə etməyə ki, bizim hər hansı bir sahədə təcrübəmiz olsun. Artıq bu yanaşmalar çox köhnəlib. Sizin təcrübəniz olmadan da siz çox yaxşı yerlərdə işlər tapa bilərsiniz. Çox yaxşı bir kariyeri qura bilərsiniz istədiyiniz istiqamətdə. Burada diqqət etməli olduğunuz nədir? Bilikləriniz. Və dəyişən dünyada biliklər çox sürətlə artır. Siz informasiyanı əldə eləmə mənbələrinizi çoxaltmalısınız. Siz daha çox mənbədən yeni biliklər əldə eləməlisiniz. Növbəti sizcə biliklərlə yanaşı bizi müsahibədə uğurlu eləyən nədir? Arxada bir xanım var, onu dinləyək. Bacaqlarımız. Əla. Sonra? Mən Fərhadova Yenura, Bülkəmi Tələbə Təşkilatının üzvü. Məncə təcrübələrimiz, bacarıqlarımız və məqsəd yönlü olmağımız. Tamam. Yanımızdakı yoldaşı ötürək. Salam, mən Aynur Nureyeva, bir könüllüdən. Məncə, kommunikasiya burada önəmlidir. Əla. Biz bununla kommunikasiya və digər səsləndirilən bacarıqları ümumiləşdirsək, bunlar hamısı bizim bacarıqlarımızdır. Və müasir dövrdə bizi iş dünyasında uğurlu eləyən əsas nüanslar biliklərimiz və bacarıqlarımızdır. Təcrübə önəmlidirmi? Təcrübə çox önəmlidir. Amma siz iş dünyasına yeni atılırsınızsa, mütləq şəkildə ki, sizin təcrübəniz olmaya bilər. Və bugün Azərbaycan əmək bazarında əsas fokuslanan cari dönəmdə iki məsələ var. Biliklər və bacarıqlar. Biz bacarıqlarımızı çox ciddi şəkildə inkişaf elətdirməliyik. Və son dönəmlər daha çox bu sözü eşidəcəksiniz səriştə. Səriştələr bizim biliklərimizin, bacarıqımızın və qabiliyyətlərimizin toplusudur. Biz demək olar ki, bütün işə qəbullarımızda çalışırıq ki, səriştə əsaslı müsahibələr edək və götürdüyümüz şəxslər bacarıqlı, bilikli şəxslər olsun. İkinci bəndə bacarıqlarımıza biz toxunduq və orada bir məsələyə xüsusilə diqqət çəkmək istəyirəm. Nəyə görə öyrənmə bacarığı? Bu suala cavab olan var? Tamam, adım Kamrandır. Nəyə görə öyrənmə bacarığı? Çünki müasir bir dünyada yaşayırıq, bazarın tələbləri get-gedə dəyişir, hər peşə yeni bir mərhələyə atılır. Məsələn, mühasibləri götürək, mühasiblər bundan əvvəl, indi də belədir, kağız üstündə iş görürlərsə, bundan sonra avtomatlaşdırılmış kompüterlərdə, sistemlərdə iş görürlər. Yəni, təbii ki, bir mühasib kompüterdə işləməyi bacarmırsa, artıq onun əmək bazarında yeri olmayacaq, bu iş tapa bilməyəcək. Amma 10 il əvvəl belə deyildi, sadəcə kağızdan öz işlərini həll eləyə bilirdi. Və ona görə ki, hər bir insan əgər iş tapmaq istəyirsə, öyrənməyə açıq olmalıdır, özünün inkişafə açıq olmalıdır. Əla, alqışlayırıq bəyə. Adətən belə olur ki, biz çox vaxt deyirik ki, məsələn, bunu öyrəndik, bitti, artıq öyrəndim, bitti. Amma bu belə olmamalıdır. Doğan Cücəloğlunun bir dənə sözü var, deyir, ilmi ilmi örmək. Mən düşünürəm ki, öyrənmək də belədir. Hər gün biraz daha, hər il biraz daha, hər 10 il biraz daha artıq biz burada öyrənə-öyrənə başqalarına da bir şey öyrədə bilirik. İnsan öyrənmədiyi müddətdə dəyişə bilməz məncə, dəyişimə də uyğunlaşa bilməz. Əla, xanımı da ağışlayırıq. Yoldaşlar, insan kapitalı da amortizasiyadan qıraq qalmır. Yəni, insan kapitalı da köhnəlir. Əgər insan kapitalı davamlı olaraq öyrənmirsə, özünü inkişaf elətdirmirsə, o artıq bir müddətdən sonra əmək bazarında rəqabət qabiliyyətini itirir və işsizliyə doğru gedir. İşsizlik ən son mərhələsi olur, amma və ya vəzifədə aşağı düşür, irəli gedə bilmir. Ona görə eləməli, davamlı öyrənməliyik. Və xüsusilə işə qəbulda belə bir tendensiya var. Biz baxırıq, namizədin bilik bacarıqları vəzifənin tələblərinə uyğundur ya yox. İkinci məsələ, namizədin öyrənmə bacarığı nə qədər güclüdür. Çünki bazar çox sürətli şəkildə dəyişir. 2020-ci ildə pandemiya dönəmi gələndə COVID-19 virusu yayılmağa başladı və bütün dünyada, eləcə də Azərbaycanda kütləvi şəkildə onlayna keçməli oldu. Onlayn iş artdı, distant iş artdı. Biz onlayn görüşlərin sayını artırmağa başladıq. Onlayn təhsil çox sürətli şəkildə inkişaf elədi və demək olar ki, əmək bazarında böyük bir kütlə, hansı ki, texnologiya ilə çox uzaq əlaqəsi olan və ya texnologiya ilə çox sıx işləyən şəxslər, hamısı bunları bu bacarıqları öyrənmək məcburiyyətində olurlar.
Əgər siz öyrənmə bacarığınızı sürətli şəkildə inkişaf elətdirməsəniz, siz bu gün bazar tələblərini qarşılaya bilərsiniz. Əgər şirkətin strategiyası hər hansı bir inkişaf yolunu seçirsə və o inkişaf yoluna gedəndə yeni bacarıqlar, yeni biliklər lazım olacaqsa və şirkət bunu sizə sürətli şəkildə öyrədə bilməsə, bir şirkət o yeni istiqamətdə uğursuz olacaq. İkincisi, siz bu yeni istiqamətdə uğurlu olma şansınız daha da aşağı düşəcək. Ona görə nə edirik? Öyrənmə bacarığımızı xüsusilə inkişaf elətdiririk. Burada 5 dənə sizdən sual istəyəcəm, amma bunu biraz sürətli şəkildə. 5 sual istəyəcəm ki, siz də işə qəbul mütəxəssisləri hansı sualları soruşmalıdır? Okey, gəlin, başlayaq xanımdan. Hələ sizdən başlayaq. Hansı ixtisas üzrə təhsil almışsınız? Əla, keçək. Bu iş haqqında təcrübəm varmı? Yəqin ki, dil bilikləri soruşulabilir. 5 il sonra özünüzü harada görürsünüz? Bu çox vacib bir sualdır. Əla, məncə xanımı alqışlayaq. Digər suallara cavab verən yoldaşlara da alqışlayaq. Dostlar, müsahibədə verilən sualların hansı olmasından daha önəmli məsələ sizin həmin suallara cavablarınız var və ya yoxdur. Əgər uğurlu bir kariyera yolu seçmək istəyirsinizsə, kariyera planlarını sürətli şəkildə aşmaq istəyirsinizsə, mütləq şəkildə bir özünüz üçün list çıxarın ki, sizə hansı suallar verilməlidir və bu veriləcək suallara cavablarınız varmı? Bunu hansı formada edə bilərsiniz? Siz mütəmadi olaraq, kimsə IT sahəsində kariyera qurmaq istəyir, tam, proqramçı olmaq istəyir, mütəmadi şəkildə proqramçı vəzifəsi üzrə iş elanlarını gözdən keçirsin. Gözdən keçirirsiniz ki, hansı tələblər var? Bu tələblər var, hansı işləri görəcək, bu işləri görəcək. Bu işlər üzrə mənə hansı suallar verilə bilər? Və bu suallara məndə cavablar varmı? Əgər bu suallara sizdə cavablar yoxdursa, müsahibədə sizdə soruşulan sualın çox da önəmi olmur. Çünki onsuz da sizin veriləcək bir cavabınız olmur. Və müsahibədə hal-hazırda, cari dönəmdə, daha çox baxılan istiqamət sizin bacarıqlarınız və bilikləriniz istiqamətidir. Sizə dəlif situasiyalar verilə bilir, dəlif keyislər verilə bilir ki, sizdən orada hansı davranışları göstərəcəyiniz soruşulur. Bu sizə əlavə eləmək istəyən hər hansı bir maraqlı sual varmı? Mən biraz standartdan kənara çıxmağınızı istəyəcəm. Standartdan kənar kim maraqlı bir sual verə bilər bizə? Arxadakı xanım əlin çox qaldırır, ona ünvanlaya, mikrofon zəhmət olmasa. Bu işlə hər gün məşğul olacaq qədər sevirsənmi, yəni istəyirsənmi bunu? Aha, sonra başqa? Mən bayaqki fikrimə əlavə olaraq deyə bilərəm ki, məsələn, bəzən soruşa bilərlər ki, sizi nəyə görə götürməməliyik sualını verib, həm də tənqid tərəfdən yanaşa bilərlər. Aha, əla. Son iki dənə cavabı da alaq. Qarşıdakı xanımı ötürün. Yəni, bu işi inkişaf etdirəcək dərəcədə sevirsən mi? Əla. Arxada bir xanım da qaldırmışdı. Ondan da cavab alaq, ondan sonra bitirək. Mən Sevinç İsmixanova, İrəli İctimai Birliyin könüllüsüyəm. Məncə, yəni verilən suallardan biri də sizi digərlərindən fərqləndirən xüsusiyyətləriniz nələrdir? Yəni bu cür sual da verilə bilər, məncə də verilir. Çox sağ olun. Əla. Alqışlayaq. Yoldaşlar, indi sualları səsləndirən şəxslərdən mən xahiş edəcəm ki, kim səsləndirdiyi sualı əsaslandıra bilər öz üzərindən. Ola bilər ki, kimsə sualını səsləndirməyib, amma bayaq sualını vermək istəyirdi. Biz hər kəsə dinləyə bilmədik. Onlar da ola bilər. Bir nəfər. 2. 3. Yavaş-yavaş çoxalırıq. 4. Biraz da 5. 5. Hal-hazırda 5 idi, düzdür? Müsahibə 5-dir. Onda başlayaq. Xanım birinci qaldırdı. Xanımdan başlayaq. Yəni, müsahibə mərhələsində verəcəyim ilk sualı olar ki, bizim müəssisəyə nə qatacaqsan? Və buna almaq istəyəcəyim cavabı da odur ki, istənilən bir situasiyada, yəni problemli bir məsələ də ola bilər, sən bizi bu problemli məsələdən nə cür çıxarda bilərsən? Yəni, hansı biliklərini... Necə çıxararsınız həmin şəxs, müəssisənin problemli situasiyadan? Necə? Hər hansı bir problemli situasiyadan dediniz. Bəli. Və siz həmin problemli situasiyadan necə çıxararsınız? Bəli. Gedəcəyiniz yolu izah edin. Yəni, məsələn, tutaq ki, biraz geniş baxacağım. Hər hansı bir şirkətlə müqavilə imzalanır. Yəni, bu şirkətlə müqavilədə hər hansı bir problem yaşanıbdır və sən hansı fikirlərə əsaslanaraq bizi bu situasiyadan çıxarda bilərsən, təbii ki, alacağım cavab da bu olardı ki, öz bilik bacarıqlarıma, təcrübələrimə və necə deyim, bazlama güvənərəkdən. Yəni, öncəli o şirkəti araşdırmış olmalıdır.
yəni şirkəti necə deyim, öz şirkəti imiş kimi görməlidir və ondan sonra da o əlində olan məlumatlara əsaslanaraq problemi həll etməlidir. Əla, alqışlayırıq. Arxadakı xanıma zəhmət olmasa ötürün. Sualım bu idi ki, hər gün bu işlə məşğul olacaq qədər bu işi sevirsənmi? Əsaslandıraram ona görə ki, həmin şəxsin mən həyat tərzindən öz sual-cavab əsasında müəyyən eləyərəm ki, bunun sevdiyi şeylər nədir, məşğul olduğu zaman... Siz öz üzərinizdən izah edin. O sual sizə veriblər, aha, bəli. Siz ona hansı cavabı verərdiniz? Hər hansı bir kontent hazırlamaq mövzuda. Hı-hı. Özünə məxsus şəkildə yeni bir dizaynda, yeni bir mətindən falan kontent hazırlamaq. Mən deyirəm ki, onsuz da bu mənim həyat tərzimdədir. Hər gün mən 1 saat da olsa, 2 saat da olsa bununla məşğul oluram və bununla məşğul olarkən mən zamanı ölçmürəm. Belə bir ehtiyacım yoxdur. Onsuz da və mən bunu davamlı bir şəkildə elədikcə nəticəsi bəlli olacaq, bu daha yaradıcı olacaq, daha özünə məxsus olacaq və mən sizin şirkət üçün lazımam. Əgər bunu ifadə eləyə bilmirəmsə, demək bu mənim üçün də və şirkət üçün də xeyirli bir şey deyil, seçim deyil. Mən də orada zaman itirəcəm, həmin şirkət də orada zaman itirəcək. Çox gözəl, təşəkkür edirik. Növbəti əl qaldıran kimidir? Siz qaldırmışdınız. 5 il sonra özünüzü harda görürsünüz? Bu həqiqətən çox maraqlı bir sualdır və insan haqqında fikir formalaşdırır. Məsələn, həmin adam deyə bilər ki, mən 5 il sonra necə görürüm? Yəni bəlkə sabah öldüm. O deməkdir ki, bu insan işinə laqeyddir. Yəni gələcək planlarımız mütləq olmalıdır. Siz necə cavab verərsiniz o suala? Bu suala getdiyim şirkəti əvvəlcə araşdıraram. Bunun hansı keyfiyyətləri var? 5 il sonra bu şirkət özünü həqiqətən də harda görür? Və buna uyğun cavab verərdim. Nə gözəl, əla. Alqışlayırıq. Yoldaşda, öbəyə ötürək mikrofonu zəhmət olmasa. Əgər biz standartdan kənar sorğuya, sorğudan danışırıqsa, mən sorğu yox, psixoloji test keçirərdim. Yəni, situativ, həyati situativ məsələlər verərdim, rəngləri məsələn göstərərdim. Aydı məsələn elə bu sual, 5 il özünüzü harada görürsünüz, o da elə bir növ psixoloji sualıdır. Çünki aydı məsələn elə Google şirkəti bildiyim qədər işçiləri götürən zaman elə onlar da deyə, psixoloji test keçirirlər sorğu əvəzinə. Həmçinin məsələn Elon Musk, o da işçiləri götürən zaman psixoloji testlər keçirir. Ona görə, əgər standartdan kənar sorğuya danışırıqsa, məncə bu daha mükəmməl olardı və insanı psixoloji zəhətdən daha anlamağa kömək edərdi. Əla, təşəkkür edirik. Növbəti suala keçək. Mənim sualım ondan ibarət olardı ki, dəyərlərinlə bağlı hər bir kəsin bir qırmızı xətti olur, yəni o həddə kimi dayana bilir, ondan sonra yox. Və bunu soruşa bilərdim ki, sizin dəyərləriniz nədir, bizdən nələr gözləyirsiniz? Əla, təşəkkür edirik. Yoldaşlar, indi bir dənə də sualımız gəlir ki, verdiyi cavaba əsasən kim özünü işə götürərdi? 1, 2, 3, 4, 5. Biraz öncə yoldaşlar suallar səsləndirdilər və həmin suallara əsasən özləri cavab verdilər ki, hansı cavabları verərdilər? Bu sual əgər onlara verilsəydi. Və verdiyi cavaba əsasən kim özünü işə götürərdi? 1, 2, 6 nəfər. 7 nəfər, 7 nəfər məncə səslənmişdir. 8, əla. Yoldaşlar, müsahibə daha çox, sizi səsləndirirsiniz bacarıqları, ümumi olaraq fərdi, göz kontaktı, bədən dili, jestika, bunları səsləndirirsiniz, ünsiyyət və s. bacarıqları səsləndirirsiniz. Bu bacarıqları mütləq şəkildə siz bir setini formalaşdırmalısınız özünüz üçün. Sonra siz bu bacarıqları necə inkişaf elətdirə bilərsiniz? Oxumaqla, hər hansısa videolara baxmaqla ola bilər. Hər hansı bir praktikaları özünüzü cəlb eləməklə ola bilər. Bunu mütləq şəkildə araşdırmalısınız. Bu araşdırmada etdikdən sonra artıq hərəkətə keçməlisiniz və müəyyən bir son tarixlər qoyaraq özünüzü o bacarıqlar üzərində inkişaf elətdirməlisiniz. Və verdiyiniz cavabları daha da təkmilləşdirməlisiniz. Verdiyiniz cavabları mütləq şəkildə təhlil edin. Baxın, görün, cavablarınızda nəyi səsləndirdiniz, nəyi səsləndirmədiniz. Daha yaxşı formada necə cavab vermək olardı. Bu çox önəmlidir. Və öyrənməklə bağlı mən sizə bir nüansı qeyd eləmək istəyirəm. Adətən öyrənmənin 70%-i praktikada olur. Siz hər hansısa bir bacarığınızı inkişaf elətdirirsinizsə, hər hansısa bir bilinizi inkişaf elətdirirsinizsə, mütləq şəkildə onu praktiki yollarla daha da təkmilləşdirin. Bu, ola bilər sizin hər hansı bir yerdə işləməyəsiniz, amma öyrəndiyiniz bir biliyi müəyyən bir yerlərdə tədviq edə bilərsiniz.
öyrəndiyiniz, hər hansısa bir inkişaf elətdirdiyiniz yeni bir bacarınızı hər hansısa bir yollarla praktikada istifadə edib onu daha da təkmilləşdirə bilərsiniz. Bunlara mütləq şəkildə diqqət edin və növbəti bir slayda keçib onun üzərindən davam edəcəyi. Bu işə qəbul üzrə müsahibələrdə nələr dəyişir? Bu məsələyə biraz toxunmaq istəyirəm. Siz bir il öncə getdiyiniz işə qəbul müsahibələri ilə indi gedəcəyiniz işə qəbul müsahibələrinin arasında fərqi görəcəksiniz. Və bir il sonra işə qəbul müsahibələrinə getsəniz və 5 il sonra işə qəbul üzrə müsahibələrə getsəniz, aradakı fərqi görəcəksiniz. Çünki bazar sürətlə dəyişir. Biz 1-2 il öncə süni intellekt haqqında çox geniş danışmırdıq. Mənim yadımdadır, mən magistr diplom işimi süni intellekt üzərində, insan resursları və süni intellektin üzərindən yazmışdım. Həmin dövrlərdə insan resurslarında süni intellektin tətbiqi Azərbaycan əmək bazarında çox da aktiv şəkildə araşdırılmırdı, çox da aktiv şəkildə müzakirə mövzusu deyildi. Amma cari dövrdə artıq bu aktiv şəkildə müzakirə mövzusudur. Və insanlar artıq süni intellektin həllərindən insan resurs proseslərinə tətbiq eləməyə və əməliyyatlarını daha qısa zamanda həll eləməyə çalışırlar. Və mən xüsusilə burada bacarıqlar hissəsində bir neçə haşiyə çıxıb bəzi məlumatları da vermək istəyirəm sizə. Bacarıq deyəndə bizim texniki və yumşaq bacarıqlar olaraq adətən iki kateqoriyaya ayırırıq. Və müasir dövrdə şirkətlər texniki bacarıqları olmasa da bir çox namizədi dəyərləndirə bilirlər. Onlar o namizədlərdir ki, onların yumşaq bacarıqları çox yaxşıdır. Və onlar öyrənmə bacarıqları çox yaxşıdır. Onlara hər hansısa bir texniki bacarığı, texniki bacarığımız dediyimiz bu kompüterlə ola bilər, texnologiya ilə ola bilər və ya digər texniki bacarıqlar ola bilər. Onları qısa zaman şəklində biz öyrədə bilərik. Amma biz şəxslərdə yumşaq bacarıqları inkişaf elətdirməyi çox qısa zamanda edə bilmirik. Onun üçün nə etməliyik? Yumşaq bacarıqlarımızın üzərinə düşüb onları daha çox inkişaf elətdirməliyik. Nitqinizi, ünsiyyət və bacarıqlarınızı çox ciddi şəkildə inkişaf elətdirin. Hər bir şeyin təməlində satmaq durur. Sizin yaxşı bilikləriniz, yaxşı təcrübəniz, yaxşı bacarıqlarınız olar. Siz çox güclü bir beyin cərrahı ola bilərsiniz. Amma siz xəstənizlə ünsiyyət qura bilməsəniz yaxşı bir formada, nəzəri biliyiniz sizi xəstənin problemini anlamağa, siz xəstənin problemini anlamaq üçün eləməliyik? Suallar verməliyik, onunla yaxşı ünsiyyət qura bilməliyik və ondan əlavə olaraq da özümüzün bilikli olduğunu ona çatdıra bilməliyik. Bunun üçün də buna biz qısa olaraq adını satış deyə bilərik. Ona görə ünsiyyət bacarığımız mütləq şəkildə önəmlidir. Ünsiyyət bacarığı istənilən bir sahədə çox önəmlidir. Sizin fəaliyyət sahəniz fərqli ola bilər. Siz IT sahəsində çalışa bilərsiniz. Siz əgər IT sahəsində hər hansısa bir biznes prosesləri, həllər təklif edirsinizsə, siz müştərinin ehtiyacını anlaya bilməlisiniz və müştərinin ehtiyacına uyğun ona hər yol təklif edilməz. Bunun üçün də ünsiyyət bacarığınız təməl bacarıqdır ki, istənilən bir sahədə lazımdır. Yadınızdadırsa, bizim söhbətimizin əvvəlində biz sizə bir kağız paylamışdıq. 5 il sonra ilə bağlı gözləntilər və o yazdığınız gözləntiləri səsləndirmənizi istəməyəcəm. O gözləntiləri söhbətimizin sonunda kiminsə gözləntisi dəyişdi mi 5 il sonra ilə bağlı? Yazdığı ilə indi olan. Dəyişən var? Əla. Dəyişməyibsə bu çox yaxşı bir şeydir. Çünki biz gələcəklə bağlı gözləntilərimiz hər xırda külək əsəndə, hər hansısa həyatımızda bir şey baş verəndə bunlar çox da dəyişikliyə uğramamalıdırlar. Amma həqiqətən də əmin isə ki, bu gözləntini 5 il sonra həqiqətən də biz bunu istəyirik. Bu bizi xoşbəxt edəcəkmi? Bu çox önəmlidir. İkinci bir sualımız da vardı. 5 il öncə qayıtsaydınız, nəyi dəyişərdiniz? Mən 5 il əvvələ qayıtsaydım, sahəm üzrə təcrübələrimi artırmaq istəyərdim. Çünki zaten ilk başdan belə gedəcəyim istiqaməti bilirdim. Sadəcə olaraq o istiqamətdə belə deyim, professionallaşmamışdım. Deyim ki, o yaşda daha bir az idi yaşım deyə bilmərəm. 5 il öncə qayıtsaydım, hazırlıq dövründə daha çox oxumağa cəhd göstərərdim. Əla. Qafarlı Əmrah Bakı Mühəndisliyi Universiteti 2-ci kurs. Mən 5 il öncə qayıtsaydım əvvəl, mən ixtisas seçimi düzgün etməmişəm, bu barədə düşünürəm və hətta bunu dəyişməyə belə fikirləşirəm. Bəzən fikirləşirəm ki, ixtisasımı həqiqətən indi elə bugündən dəyişim. Niyə? Çünki mən hal-hazırda elektronika ixtisası üzrə təhsil alıram.
Lakin görürəm ki, elektronika ixtisası üzrə mən heç də biliklərim və özünə əminliyim o deyil. Lakin məktəb dövründən ta indiyənə qədər mənim daha çox jurnalistik, ssenaristik bu bacarıqlarım olub, hətta şeirlər belə yazıram. Lakin bu bacarığım üzrə davam etdirməmişəm. Çox peşmanam, amma bir il əvvəldən başlamışam, demək olar ki, ssenarilər yazıram, hətta yarım milyona yaxın baxışı olan ssenarilərim var. Nə gözəl. Bəli, bəli. Təbrik edirik sizi. Çox sağ olun, minnətdaram. Mən 5 il öncəyə qayıtsadım, məhz ixtisas seçimi düzgün eləməyi düşünürdüm. Əla. Çox sağ olun. Təşəkkür edirik. Xanımı da əl qaldırmış. Xanımı da dinləyək, bizim biraz zamanımız limitlidir deyə. Ondan sonra yavaş-yavaş yekunlaşdırırdım. 5 il öncəyə qayıtsaydım, daha çox təkmilləşmək istəyərdim. Hal-hazırdakı planlarımı 5 il öncədən qabağıma məqsəd qoymaq istəyərdim. Bu, məsələn, hər hansı bir dil bacarığım olar və yaxud da ki, hansısa bir proqramı bilməkmə olar bu kimi. Düzdür, hətta yəni indinin özündə də gec deyil, amma daha təkmil format ola bilərdim. Əla. Yoldaşlar, təşəkkür edirəm cavablar üçün. Sonca burada üzrü sayın, hər kəsi dinləyə bilmirik, biraz zaman baxımından limitimiz olduğu üçün. Amma verdiyiniz cavablara görə, həqiqətən də çox xoş bir ünsiyyət üçün sizə təşəkkür edirəm. Burada bir nüansı bildirmək istəyirəm sizlərə. Səsləndirilən fikirlərə əgər diqqət etsəniz, heç birisi dəyişdirilə bilməyən bir nüanslar deyil. Adətən insan böyük bir problem olur ki, hə, düşünür ki, mən əgər keçmişə qayıtsaydım, o, mənim həyatımın istiqamətini tamamilə dəyişdirən bir nüans vardı, bir hadisə vardı. Mən elə yərdim ki, o hadisə baş verməsin və ya elə yərdim ki, o istiqamətə yönəlməyim. Amma bizim səsləndirdiyimiz və adətən ilk səsləndirdiyimiz fikirlər daha çox bizim ilk həll eləmək istədiyimiz fikirlər olur. Ona görə sizin dəyişməsini istədiyiniz məsələləri siz bugün də dəyişə bilərsiniz. Əmin olun, əgər siz onları bugün dəyişdirsəniz, üzərindən 5 il keçsə və 2029-cu ildə sizdən bunları soruşsalar, siz artıq bunları dəyişmə ehtiyacı duymayacaqsınız. Bunların üzərinə 10-15 daha qoyacaqsınız və daha çox bir bacarıqlara sahib olacaqsınız. Günüstən. Elə mən də sizin kimi elə deyəcəkdim ki, məsələn, mən indi filologiya fakültəsində oxuyuram və amma... Oldu. Jurnalistika üzrə hazırlaşmaq istəyirəm. Və elə mən də sizin kimi bildirəcəkdim ki, yəni hal-hazırda gec deyil. Mən 5 il öncə qayıtsaydım, heç bir şey dəyişməyəcəkdim. Yəni hal-hazırda indi dəyişməyə başlayıram. Bəli. Ona görə nə edirik? Zamanı möhürləyirik. Hər bir zamana xüsusi dəyər veririk. Çünki bizə ayrılan zaman limitlidir. Bu zamanda özümüzün bizi xoşbəxt edəcək bir həyat özümüzə sunaq. Təşəkkür edirəm sizə. Bizim bir neçə hədiyyəmiz var. Düzdür, çətindir sizlərin arasından o 3 nəfəri seçmək və o 3 nəfərə hədiyyələr vermək. Lakin həyat seçimlərdən ibarətdir. Bəzən biz seçimlər etməliyik mütləq şəkildə. Ona görə məncə başlayaq. Bəy, zəhmət olmasa siz gələrsiniz. Adınız? Təbrik edirəm Kamran bəy. Kamran bəy çox maraqlı bir fikir səsləndirmişdi həqiqətən də və o mənim artıq yadımda qalmışdı burada olanda. Ona görə bu hədiyyəni Kamran bəy sizə təqdim edirəm. Ümid edirəm ki, bundan sonraki fəaliyyətiniz çox parlaq olacaq. Təşəkkürlər. Növbəti hədiyyə vermək istədiyimiz şəxsi seçmək də düzdür, bir çətindir aranızdan seçmək, amma mən ən sonda oturan xanımı dəvət eləmək istəyirəm. Sizin adınız? Günay xanım, təbrik edirəm. Sağ olun. Üçüncü hədiyyəni kimə verək? Bu biraz daha çətin oldu. Amma düşünsək, xanımı zəhmət olmasa siz gələrsiniz. Təbrik edirəm sizə. Sağ olun. Yoldaşlar, bu seçim, bu da işə qəbul kimi bir şeydir. Biz bəzən düşünürük ki, mən burada fərqlənmişdim, mən seçilmədim. Bəzilərimiz düşünə bilər ki, həqiqətən də seçim ədalətli oldu. Bəzilərimiz də düşünə bilər ki, yox, seçimlər ədalətli deyildi, burada qərəz vardı, burada ədalətsizlik vardı. Amma belə olmur. Seçim kriteriyaları fərqli ola bilər. Yəni, həyat biraz da şans məsələsi də önəmlidir. Amma seçim kriteriyaları fərqlidir, ona görə biz fərqli adamları seçmək məcburiyyətindəyik. Əgər bir yerdə seçilmiriksə, demək ki, bizim yerimiz başqa bir yerdir və biz gedib o yerləri tapmalıyıq. Yoldaşlar, bir selfie çəkə bilərik də əralasınlə.
Bu arada işdə də bütün selfiləri mən çəkirəm. Ona görə alışqın. Ümid edirəm ki, yaxşı şəkillər çıxdı. Təşəkkür edirəm sizin hər birinizə. Çox xoş oldu sizləri tanımaq. Ümid edirəm ki, bu aradığınız zaman sizin üçün faydalı oldu və bu görüşü çox bir aktiv elədiyinizə görə sizlərə təşəkkür edirəm. Sağ olun.